Gülsünüz Hanım, bu evde davul musunuz? Bu evde yok. Buradan düşüren doğulduğum yeri bu ama heyet. Burası əmimgilin həyətidir. Bak, mən oradan əmimgilin, anam ora gəlin gəlir. Bu dar dalanlar, dolambac yollar arasında keçən illərdən söz düşəndə qəhrəmanımızın gözlərində bir işıq parlayır elə bil. Bəlkə də bu daş divarların labirinti kimlərəsə kasıb, miskin görünə bilər. Amma buradan keçmişə Elza xanımın atalı-analı günlərinə bir xatirə qapısı açılır. Anladım ki, atanızla ananız evlənəndə bu evə köçüblər. Bəli, mənim anam, biz bu, dörd bacı. Biz burada doğulmuşuq. Salam, salam. Ofeli xanım, can. Necəsiniz? Əmin qızına zəng vururam. Çox gözəlim. Ofeli xanım, o ki sənə dedim ha, 10 gün orada mən gəlib qalmışam. Bu Ofelinin toyuna gəlmişdi. Gəldi 10 gün qaldı xalamla. Bura Elzigil evləri olur. Bura Elza xanımın evi olur. Hə, əmsigil bu yanda yaşayır, Elzigil o yanda yaşayır. Bir onlar oradan yol olub Elzigilə. Sonra düzəlib bura. Sonra kuxuna eləyiblər. Hə, əmsigil alıb buranı, oranı kuxuna eləyiblər. Yolu da bağlayıblar, bir ailə yaşayır da. Mənim qaynanamın bacısıdır Elza əmsəri. Hə, görürsən. Keçə bilər bir yerə gedir. Burada bir dənə xoruz var idi. O xoruzun qoxusuna bura düşə bilmirdi. Hə, şovur elimizlərə var, bir də hələ xoruz it kimidir. Qara xoruz idi. Atam həyatda olanda biz düşürdük. Bax, orada tövlə, buralar sökülüb. Beş bacı olmuşum. Hə, günahlandırır, əlbəttə ki. Mama dedi ki, xəstələndim, getdim, o uşaq tələf oldu. Beşinci qızı idi. Beş bacı olmuşuq biz. İndi, yəni demək istəyirəm ki, o da həmişə gələndə mən ona xatırlayıram da. İndi körpə də olsa, öz də deyir ki, doğuşda o bacımız deyir, sizin hamınızdan qəşən gedi təhminə. Belə bu sizin eviniz olur. Bax, bura elə ki, mənim anam bura gəlin gəlir. Bax, buradan belə bağlı olub da. Ora əmimgilin evi olub. Burada biz, mən burada doğulmuşam. Bax, buradan bu yana. Biz burada, dörd bacı, dördümüz də burada doğulmuşuq. Buralar, deyirəm də, o vaxt açıq idi. Yəni ki, başqa cür idi. Hə, indi illər dəyişdirir. Orada, misal üçün, balkon idi, oranı mətbəxt eləyiblər. Bu ev mənim yadımdaydı. Bizim burada necə divanımız var idi, necə televizorımız. Böyük idi bu, mənim çox böyük gəlirdi, amma indi mənim balaca gəlir. Və burada yuxarıda mənim atam, indi bura aboy çəkirlər, altdan emosiya çəkirlər. Atamın belə o gül çəkirləri, əl işləri. Özü atam toyuna görə bu evi özü təmir etmişdi. Və bu iki dənə otaq oldu, anam bura gəlin gəlir. Dörd uşaqla ananız burada. Onda mən belə başa düşdüm ki, burada yaşaya-yaşa atanız artıq Rusiyaya getmişdi. Yox, burada yaşaya-yaşaya yox. Biz artıq o biri evə köçdük, nənəm girib bizə ev verəndə. O sezon məsələsi ki, yəni, kirə sezona gedirdilər, mövsümdə gedirdilər. Atam sezona getdi, nənəm girib bizə baxırdı, dörd qız. Bu evdə yaşayadı, imkanınız necə idi? Mənim anamı bura ələ köçürdəndə, mənim anamın yadında da qəşəng pərdələri var idi, zərli. Və mənim anamın cihizlərini böyük maşında yox, balaca maşında gecə ilə daşıdırdılar ki, babamlar anonim yazırdılar tez-tez. Öz öpsün hazır, mənim babamın çörəyini yiyən bəzi uzaqdan uzaq olan qohumlar gəlirdilər, çörəyini yiyirdilər. Səhər durub babamlar anonim yazırdılar. Hətta mənim babamla nənəm hələ o anonimlərə görə bu siyazəndən köçüb gediblər. Anam sadəcə ərə gələndə, mənim atam anama, məsəl üçün anamı incidəndə, mənim anam onu atasına, anasına demirdi. Məsəl üçün, mənim anam özü alırdı. Bax, görürsünüz, Ofeli xanım, bax, yenə də çörək pişirib burada, hə? Mənim anam özü alırdı unu, çörək pişirirdi, anasına demirdi ki, anasına. Mənim gəlmişək bu ocaqda çörək kesin. Anasına demirdi ki, mənim ətim, mənim çörəyim yoxdur. Heç vaxt mənim anam, daima, məsələn, daim bizə atadan, babadan, yəni ki, məsələn, götürür. Yəni, bu baxımda, yoxsa biz heç bir zaman kasıblıq, aclıq görməmişik. Sadəcə, atasızlıq görmüşük. Xatirələri çözələdikcə, ata niskilinin Elza xanımın könlündə dərin izlər buraxdığını görməmək mümkün deyil. Olduğu kimi görünməkdən çəkinməyən xanım sənətçimiz görünür bağışlamağa və olub keçənlərə barışmağa özündə güc tapıb, hər kəsi olduğu kimi qəbul eləyib. Hər zaman mənim birinci duam oldu ki, bütün uşaqlar atalanalı böyüsünlər. Heç bir zaman nə mənim anam atasını atamızdan ayrılmaq fikirləşməyib. Hər dəfələr də mənim atamı bağışlayıb. Mən də heç vaxt ayrılmaq istəməmişəm. Mənim də ailəmə təcavüzlər olub ayrıblar. Biz atasızlığı zaf çox hiss eləyərdik, əgər babamız olmasaydı, dayılarım olmasaydı. Belə pis çıxmasın, heç bir zaman bizi başqa adamlar bir balon qatığla da belə yada salmayırlar. Və bir çörəklə də ki, dörd dənə qızlı kəsiydi. Məsələn, amma mən böyüyürəm, hər dəfə elimi, obamı,
anıram, yad eləyirəm. Bizə heç kəs babamdan, dayılarımdan başqa bizə bir tikə çörəyi verən heç kəs olmayıb. Və mən fikirləşirəm ki, Zümrüd, İzxan, nəyə bağışlaya bilmirsiniz atanıza? Mən atamı elə bağışlamışam, çoxdan bağışlamışam. O yazılıq, hə. İçinizdə, qəlbinizdə bağışlamışsınız. O uşaqlıqdan yetim qalıb mənim atam, anadan atadan. Mən, o sizdə qoru baxır, dörd uşağı. O, Hüseyin necə, bir var ki, bilərəkdən eləyir. Bir var bilərəkdən eləyib onu, bir də var ki, bilməyərəkdən, işləməyə getdi. Və işlədi, o iş elə bil ki, ona görə mən hər zaman deyirəm ki, xanımlara, heç vaxt pula görə yoldaşınızı uzaqlara bıraxmayın. Yoldaşınız getdi, siz də onun yanında olun. Yəni, yanınız da çox bu sualı verir. Məsələn, bu evdə hansı, nə qədər xoşbəxt günləri yaşayırlar, düzdür? Ki, bəs niyə belə oldu? Mən anam deyir ki, 16 yaşı olub anamın. Anam da verirlər. Heç anam da gözünü açmıyor belə baxanda. Hmm. Yəni, sevgi olmuyor böyük belə? Mənim anam yox, əlbəttə ki, sevgi olmuyor. Anamı da verirlər. Çünki mənim atam yetim olub, nənəmin də fikirləşib ki, qohumdur, yetim uşaqdır. Biz elə o da həyatdan qırıq olub. Qırıq olub. Ona görə mənim nənəm, atama görə yenə də deyirəm, ölənə qədər kipirləri yaşlı olurdu. Yunuru belə oldu da, sizin atanız mənim qohumumdur. Ancaq ki, mənim anam həmişə atama nəinki həyat yoldaşıdır, bax dost kimi ondan danışır. Bir ona deyib ki, yəni gəl mehribançılıq olsun, yəni ki Rusiyətə getmə, yəni ki içməkdir, bəzi ailələr nə dağıdır. İnsanlar var ki, güclüdürlər, içir, özünü o içkidən qoruya bilir. İnsan var ki, acizdir, içir, daha da başqa həyat sürür də, ona görə demək istəyirəm ki, yəni mənim amma atam çox istedadlı, çox yaradıcı. Bax, deyim də sənə, bir kitabı mənim atam neçə dəfə oxuyardı və hələ mən atamın ağzından dəli sözü eşitməmişəm. Əgər biz bacılar bir-birimizə dəli desəydik, mənim atam çıxardırdı, bizi həyətdə saxlayırdı, yağış da yağsaydı da, misal üçün, deyirdi, dəliydi, üzr istəyirəm. Kobudluq yoxdur və mənim atamda kobudluq, belə şey biz görməmişik. Bu evdə gəzdik, mənə çox maraqlıdır, bax, olur da, fikirləşirsən ki, bax, elə oyuncaqlar olur insan həyatında. Nə bilim, balaca olanda ki, biz onu heç bir zaman unutmuruq. Güclə alıblar onu bizə. Bax, burada nə görürsünüz? Nə var mı, tapdınız mı elə bir şey ki, bax, doğrudan da burada baxdınız və gördünüz ki, bu sizindir. Qalır nəsə? Mən o oyuncaqları, burada indi mənim oyuncağım qalmayıb. Oyuncaq olsun, nə bilim. Sadəcə bura gələn kimi o xoruz yadıma düşdü. Xoruz. Amma oyuncaq deyəndə mənə həmişə keçəl oyuncaq, keçəl gəlinciyi alırdılar. Laləyə bir hörgü. Keçəl niyə? Deyəcəm, laləyə hörgü alırdılar. Mən də ağlayırdım ki, niyə mənə keçəl alır? Siz də öyrədə dilsən olsa da o parkın dartıb başına çıxardırsan. Onu da dartırdım, biri çıxardı da o başı da kleylik alırdı. Ona görə mənə kuklalandı, mənə keçəl almışdılar. O yadımdadır. Uşaqlıqdan elə mən elə bir ki, seçilir fəal idim. Elə bir ki, mən ruzulu olmuşam. Evə mən hər zaman mən sevinc, sülh elə bir bax, elə bir ki, illərdə evdə bir adam ruzi verilir və o bütün nəsli kökü dolandırır. Xanım, bu da yəqin, burada çox oynamışsınız, hə? Məhləmizdə. Oynamışam, düzdür. Mən burada elə bir ki, 4 yaşına qədər burada olmuşam. Ən yaxşı olmuşam. Vaxtı da elə. Amma 2-3 ili oranı söküblər, artıq onun yerində ev tikiblər. Birinci sinifə oradan getmişəm. Nənəmgirin evi idi, bizə hədiyyə etmişdi nənəmgiri onu. Köçdülər sonra Bakıya. Öz ocağında itirilmiş uşaqlığının izlərini axtaran Elza xanımın görünür ki, atasının niskili canından çıxmayıb. Bəlkə elə buna görə onun Məhlənin uşaqlarına qarşı xüsusi bir sevgisinə və diqqətinə şahid oluruq. Allah bütün balaları atalı, analı böyütsün. Amin.